yatıyor. İşkence olarak tam olarak ne kılarsa? Dövdüler. Vurdular, dövdüler. Bir de şimdi elektro şok verdi onunla. Ne demeyiniz istiyorsunuz? Ne itiraf almak istiyorsunuz? Dediler sen samimi değilsen, düz demirsen. Esasen birinci bundan başladılar ki samimi olmalısa. Sonra ne açıq deməsələr də istiqaməti gətirirlər də belə ki elə bir ifadələr almaq istəyirlər ki sən görürdüm ki təbliğatda istifadə eləsinlər propagandada. Sonra da gördüm ki yox ayrı həbslərə də getmək istəyirlər. Pulun miqdarının şişirdilməsi suman belə gələndə hiss elədim ki belə dedilər. Mən sonra birinci dəfə vəkillə görüşmək imkanı olanda orada vəkillərlə söhbət elədim ki bəs belə bir məsələdə həbs ola bilərmi? Dedi ki, hə, eləyə bilərlər. Hə. Ona görə dedilər ki, belə bir olar, həbs olar. Hə. Əsas da burada cəzəsi, məqsəd Əli Kərimlinin üstündə idi. Çin, həmi onu gözdən salmaq, mən belə başa düşürdüm ki, kampaniyası kimi ki, deyilsən denən ki, Əli Kərimli mənə təhlif edib ki, sənə vəzifə verirəm, biz gələndə sənə hakimiyyətə gələcək, sənə vəzifə verirəm, belə bir sözlər demək istəyirlər. Şimdi, onu da mən demədim, mən təbii ki, sözsüz ki, mən deyirdim ki, mən özüm könüllü bunu özüm başlamışam. Əvvəlcə mən pul göndərində Əli Kərimlinin xəbəri yox idi, sonradan xəbər tutuqdu. Mən özüm siyasi məhbusların və ailələrinə kömək məqsədilə bu pulu özüm könüllü göndərmişəm. Tək mən yox, orada köhnə, bu hərəkətdə olan adamların bir yerdə təşkilatçı mən idi, mənə göndərmişəm. Belə oldu da. Sorun var sizə. Siz pulu göndərərkən bir